Türkiyə Yunanıstandan nota göndərib. Yunanıstanın Ankaradakı səfirin nazirliyə çağırılaraq ondan nədir-nədə meydana gələn atışma zamanı həyatını itirmiş Türkiyə vətandaşının qatil və ya qatillərinin tapılaraq cəzalandırılması tələb edilib. Bundan başqa bu kimi halların bir daha təkrar olmaması üçün lazımi tədbirlərin görülməsi tapşırılıb. Xatırladaq ki, Yunan əskərləri Ədirnənin Adasaranlı kəndində iki dosta atəş açıblar. Nəticədə onlardan biri ölüb, digəri isə yaralanıb.